Salam aleykum, ben Sultan Abramin. MMA'da tarih yazmak isteyen bir dövüşçü. Ben uşaklığım, evvel Rusya'da elbette doğulmuşum. Sonra köçüp gelmiş Azerbaycan'a. Azerbaycan'a köçmüşüm. Uşaklığım Kusaraylan'da geçip, gidiz yıkırken dedi. Ben internet okumuşum. 6 yaşımdan ben idmanla meşgulam. Düzdür, ben ha, birinci idmanla ben demeyeyim ama neyle meşgul olmuşum. Ben MMA'ya 2018'de gelmişim. Askerliğe gitmişim. Lenkeren'de kulluk vermişim. Erbise'de. Lenkeren'de, dahili koşullarda. 5 yıl kulluk vermişim. 5 yıl yani orada kalıp işlemişim. Oje tahriş olmaya yakın bir tane dostum var. Roman. O benden bir yerde yani kulluk edildi. Ben de mesela idmana gitmek istedim. Ondan dedim yani önce ben işimi bitiririm. Ben idmanla yani devam etmek istedim. O da beni yönlendirdi TT'ye, Ahmetli'de olan. Belki orada ikinci TT1, TT2 var, 28'de biri var, bir de Ahmetli'de biri var. Orada ben başladım meşgulene, Sabuh Hümeyli'nin var orada. Sabuh Hümeyli'nin yanına göndermişti. O da ben orada profesyonel yok idi. Ha? Profesyoneller hepsi birinci TT'deydi. Birinci TT'de gelmek için profesyonel olmak lazımdı. Şehriye benim yani ders geçirdi. Hamı da istedik birinci TT'ye gelsin. O yani orada gelsinler, meşgul etsinler ama birinci meşgimi ben TT2'de eledim ki. Yani birinci sınavdan geçmeye lazım da böyle bir şey var. Tam önce gösterenden sonra önce profesyonel olabilirsin. Eli orada meşgul edin birinci Ahmet'deki TT'de. Sonra vakti eli oldu ki, yani ki vakti geldi, müəllim geldi öz zala. Orada meşk etti bir iki defa, orada gördü, sonra dedi ki gel. Yani ki gel birinci TT'ye orada meşk eləyərsən, görək nə olur. Mən də şükür Allah'a gəldim, müəllim mənə köməklik elədi. Nərmanı tanıdı, mən elə o vaxtdan elə hərbi də olanda mənə Nərmana baxırdım, Nərman döyüşlərinə baxırdım. Mən istəyirdim Nərmanla məşq eləyəm. Belə oldu ki, birinci elə Nərman gəldi əhvəldəki zaman. Onunla işləməyə başladım, mən biraz iri idim, mən 112 kilo idim. Amma Nərman biraz gördüm ki, boyda balacadır, mən dedim, nə tər ola bilər. Vaxt elə gəldi ki, biz sparring işləməyə başladıq Nərmanla. Nərmanla sparring işləməyə başlayanda heçdən sonra ben gördüm ki, yəni çempionun əlləri nətər olur da, desin, imeyizdən şey, yəni nə qədər böyük olursan ol, yəni ki, çəkilə deyil. Sonra oldu ki, yalda ilə bir yerdə məşgiləmə başladıq, TT1-də, 28 TT-də. Ondan sonra da Nərman çempion olanda da mən gördüm ki, sevinirdim ki, ürəyində alov yanırdı ki, inşallah mən motivasiya deyim sizə. Elə motivasiya gəlirdi ki, inşallah mən də çempion olaram. Bir döyüş, iki döyüş, üç döyüş, belə gəlirdim. Nərman üçün 5 dənə kəmər götürdü, çox şükür olsun. Kəmər götürəndə düzdür, səbir çox lazımdır, çox gözəl bir şeydir. Mən də sizə səbirli insanım, mən də gözlürdüm ki, hə, mən də vaxtım gələcək. Mən də vaxtım gəldi, çox şükür. Getdi, biz də kəmər götürdük. Balacalıqdan gəlmişəm, böyüyəm kimi gəldi, mən kəmər götürdüm, çox şükür buna. Azərbaycana kəməri gətirmək özü bir, nə tərdim sizə, gürür mü deyim, adam özündən, yəni ki, gürürdür ki, mən Azərbaycana kəmər gətirmişəm. Azərbaycana kəmər gətirənlərdən biriyəm. Yəni, əvvəl gedirdim, hamı üçün gördüm ki, kəmər gətirirlər, deyirdim, ay Allah, mən də gətirirəm də kəmər. İndi gətirmişəm, mən sevinci deyə bilmirəm, nə tərdim ki, hə. Mən və istəyərdim məndən sonra gələn idmançılar, gənc idmançılar. Yəni, emin düz yol tutsunlar. Ancaq, yəni ki, düz yoldan geçsinlər, idman seçsinlər və kəmər gətirsinlər Azərbaycana, Azərbaycan bayrağını. Nəinki Rusiyada, nəinki Amerikada, bütün dünyanı qaldırsalar, yəni Azərbaycana dəstək oluruq da biz hamımızı sevəcəmləyik. Və mən istəyərdim ki, bütün Azərbaycan idmançıları, Azərbaycan bayrağını bütün dünyaya dalğalandırsınlar. İdman kariyerimi bitirmək xeyir, mən heç vaxt istəməmişəm. Bu mənim işimdir və mən öz işimi çox sevirəm. Mən idmanıma iş kimi baxıram və bir insan öz işini sevmirsə, deməli o onluq deyil. Amma mən öz işimi sevirəm. Heç çox narazılıq eləməmişim idmandan. Düzdür, biraz yorğunçuluq, ağrı olur, amma narazı deyiləm. Mən hər bir şeydən razıyam. Çünki mən belə bir çıxmasam, çox şükür ki, mən pis yolu düşməmişəm. Mən idmanla məşğulam və hamı mənə idmançı kimi tanıyır. Hamı deyir ki, ha, idmançıdır. Pis tərəfdən mənə heç kimi işini demir, yəni ki, spirtli içkidən mi deyim, bu birisi tərəfdən deyim, mən yəni ki, elə şeyləri xoşlamamışam. Ona görə ki, mən öz işimi sevən insanım. Yəni ki, bezməmişəm aşağıda işləm. İnşallah heç bezmərəm.
Sonra döyüşlerden en çetini, demeli ben 10 tane döyüşüm olur. 10 tane döyüşümün elə bir ki, gözü birini uduzmuşam, o da öz səhvimdədir, ben öz səhvimi başa düşmüşəm. O səhvin üstünə başladım işləməyə. Çünki o səhvi ikinci dəfə mən bırakmak istəmədim. Döyüşlerin, hər bir döyüşün öz çətinliyi var idi. Mənim üçün yəni ki, ən çox çətin bu oldu və ən rahatı bu oldu deyilən bir şey yoxdur. Hər bir şeyin öz çətinliyi var idi. Harcısı çətin idi, harcısı olur, harcısı olmur. Elə bir şey var. Mənə kemal döyüşü ilə Eagles'ı vermək istədilər. Əvvəl mənə elə bir ki, 2 il bundan qabaq mənə Eagles'ı kemərə döyüşümü qoymaq istədilər. Rusda vaxt elə gəldi ki, 2 il mənə 4 dənə döyüş verməlidirlər. 1 ildə 2 dənə döyüş, 2-ci ildə 2 dənə döyüş. Bunlar 1 il 1 dənə döyüş verirlər, 2-ci ildə 1 dənə döyüş verirlər. Ona görə də mənə qismət olmadı. Qismətdən ki, Allahdan da, Allah elə istədi ki, bizim kemərimiz bugün gəlsin Azərbaycana. Mən onu gətirdim. Düzdür, bəli, olub. Mən səhv eləmişəm, o da döyüşdə olur. Əsəbi çıxmışam döyüşə, o düzdür onu döyüşə. Əsəbi çıxmışam, nə emosiya yaxdır. Və insan əsəbi olanda heç kimi eşitmir. Və mənim ən böyük, buraxdığım ən böyük səhv o idi. Mən eşitmədim, mənim uqlovularımı eşitmədim, öz bildiyimi elədim. Və mən səhvimi mən başa düşmüşəm ki, mən çox böyük bir səhv eləmişəm. Və ondan sonra mənim döyüşlərimə baxa bilərsiniz ki, mən heç vaxt əsəbi çıxmam. Çünki mən səhvlərin üstündə öyrənə bilən bir insanım. Səhvlərdən nəticə çıxa bilirəm. Ha, uşaqlıqdan mən düzdür. Animelərə baxan insan. Mən belə yaşıma baxmam, mən animeyə çox baxıram. Amma döyüşçülərdən, mən boksörlərdən deyə bilərəm. Muhammed Ali olub, bir də Mike Tyson. İndi isə Canelo-dur. Amma qardaşı döyüşü keçsə, indi İslam Makhachev-dir. Yoel Romero, John Jones. Ayrı təşkil eləmirəm. Əgər Azərbaycan təmsil edilirsə, profesionallardan söhbət gedir və döyüşçülərdən söhbət gedir. Döyüşçülərdən, əsl çıxıb döyüşən idmançılardan. Əgər mən düz danışmamı istəyirsinizsə, yox, yalandan çıxıb, nəsə, özünü göstərirmi, nə bilim. Özünü göstərmək üçün döyüşən insansa, yox, mən onlardan söhbət eləmirəm. Profesional idmançılardan söhbət gedirsə, mən hamısını çox istəyirəm və hamısına hörmətlə yanaşıram. Mənim hobim, oyun oynayan insanım. Çünkü dostlarım var, onlarla oturup oynuyoruz her akşam. Her akşam otururuz, Wild Rift var, Şir Aslan var, onu tanıyorsunuz. Elə onunla bir yerde oturup oyun oynuyoruz. Böyle hobim, düzdür, ben kitaplar okuyorum. Ben kitap okuyorum. Hobi diyebilirim ama okumağı hoşlayıram. Ama birinci yerde yine de biraz başım karışsın diye oyun oynayan insanım. Amma belə vaxtımı çox qeybə hadisə mən sərf edən insan deyiləm. Evdə oluram, məşqdə oluram, evdə oluram, məşqdə oluram. Udan adamın yanında hamı olur. Amma uduzan adamın yanında səni başa düşən sənin müəllimin, sənin ailən olur. Və mən evə qayıdanda mənim anam mənə bəzi sözlər dedi. Sonra mən zala qayıtdım, müəllim mənə bəzi sözlər dedi. Və mən oturub, mən deyim ki, sizə mən yox, mən idmanı atarım deyib şey eləmədim. Yəni, özümü pis vəziyyətə salmadım. Mən daha da başladım motivasiya özümdə yığmağa. Söz var, deyik, to nipada et, ötmə istəyir. Mən yıxılanda gördüm mənim yanımda kimlər var idi. Və indi mən görürəm mənim yanımda kimlər var. Və onların arasından seçiməyir. Və mən ondan da dərs götürürəm, örnək götürürəm. Mən kimlə döyüşmək istəyərdim? Mən onu deyə bilmərəm, bax, mənim qabağımı kimi qoyulam, mən döyüşürəm. Mən heç kimi atıqaz edəmirəm. Mənim görə berserk deyirlər. Mən ancaq elə qabağa gedirəm. Berserk, mən qolumda da onu yazmışam. Berserk. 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 Berserk vikinglərin döyüşçüləri olublar. Berserk elə bir döyüşçü idi ki, yəni ki, önənə kimi, son nəfəsə kimi vuruşan bir döyüşçülər olub. Və mən də xoşlamışam gəmişə, belə axıra kimi gedim. Axıra kimi üstündən gedim, son nəfəsə kimi. Ona görə də mən berserk deyirlər. Mən heç kimi ətqaz eləməmişəm. Müəllim mənə kimi deyibsə, ona döyüşmüşəm. Əgər mən müəllimim onu deyirsə, deyəm, onu bilib deyir. Mənim döyüş istəyirəm. Mən dedim ki, mən onu demək istəmirəm. Amma mən birinci döyüşdə mənə dedilər ki, mən boksiyoram. İkinci döyüşdə dedilər ki, mən qriplərəm.
Dördüncü dövüşte bana dediler ki ben Rubka'ya giderim. Lübit Rubitsa. Akıncı dövüşte dediler ki ben ciddi istem. Beşinci dövüşte. Ona göre de ben hiç kime demeyeceğim. Ben değilim, ben de meşgul. Böyle, karışık. Yani, bir de ben müəllimim bilir, bir de ben bilirim. Yani rəqibe göre istenden sonra dövüşebilirsin. Böyle. Ben rəqibime yani ki bakıram birinci. Ve ona uygun yani dövüşebilirim. Görürsen güləşçidir, stoika. Yani ona uygun dövüşebilirim. Yani öyle bir dövüş yani. Taktika. Ben size dedim bir serkimin üstüne gitmeyi. Ve ben müəllimə qulaq asırdım. Düzdür, müəllim biraz əsəbləşdim. Hani bazı öyle şeyler vardı ki, deyirdi, eşidirdim. Prosta elə moment olurdu ki, ben yani ki alınmırdı. Ama ben eşidirdim, eləmək istedim ama alınmırdı. Ona göre de müəllim mənim biraz əsəbləşmişdi. Ve yani ki gördünüz ki, ben orada ancaq üstüme dəysə də mən üstə gedirəm. Böyle, ben kəməri götürmüşəm. Məşqlərimin sayəsində. Tərsi gün mən məşqdəyəm. Hər mən məşq eləməsəydim, mən kəməri götürə bilmərdim. Yoxsa yox, mən bunu götürüm. Məşqə getməyim, geyim, istirahat edeyim. Bir ay gəlməyim məşqə. Bundan olmuruq heç nə. Götürmüşəm. Bunu saxlamaq varaq. Bunu saxlamaq ondan da çətin olacaq. Mən rahat olmalı deyiləm. Mən müəllimimin rolu və komandanın rolu. Mənim müəllimim məni elə bir ki, başdan ayağa görür və onu bilir mən nə tər vurmaq lazımdır, nə tər eləmək lazımdır. Mənim müəllimim mənə sekundant kimi orada dediyi sözlər və mən işitirəm və mən orada eşitməyim, o çox böyük bir roldur. O hər bir idmançı elədi. Əgər öz müəllimini eşidirsə, o çox gözəl bir idmançıdır. Və müəllimim mənə dediyi hər sözü, yəni ki, hər bir köməyi o çox böyük bir rol oldu. Mənim komandam da ki, çox sağ olsunlar ki, onlar mənə köməkliyirlər, həmişə, onlar həmişə mənim yanında olurlar. Yəni, mən hər bir klublara elə bir komanda mən arzulayıram. Həmişə yanınızda olsunlar. Fərqi yoxdur, pis gündə, yaxşı gündə, uduzdun, utdun, fərqi yoxdur. Onlar sənə yenə də köməkləmək istəyirlər. Sənə ürək deyə verirlər ki, idmandan sınma, daha bərk qayıt. Tək şeydən, komanda onu eləyir. Çox sağ olsun. Amma Azərbaycanda ucuzdur. Mən istəyərdim ki, nəinki zallar, nəinki idmançılar, bütün Azərbaycan idmançılara dəstək olsaydı. Yəni ki, tək motivator idman saytları yox. Hamısı heç olmasa biraz paylaşsaydılar, o idmançılara motivasiya gələrdi ki, yəni Azərbaycan məni izləyir. Və qırağda çıxıb onlar döyüşəndə məni Azərbaycan gözləyir. O fikri ilə yəni ki, çıxıb getsinlər. Mən onu istəyərdim. Mən öz fikrimi deyirəm prosta. Düz idmançılar dəstəkləyirlər, köməkləyirlər, birbirinə motivasiya verirlər. Amma Azərbaycanda bu dəqiqə elə vaxt olur, mən taksini evə gedirəm. Mən MMA deyirəm, mən deyir kickbox. Başa düşə bilmirəm, mən MMA deyirəm kickbox, yəni ki, ayrı-ayrı şeylərdir. Prosta indi parlayan idmanda və MMA-dır. Mən indi MMA deyəndə ya boks, ya kickbox adını çəkirlər. Yəni bilmirlər onları. O da nəyə görə? Çünki bu dəqiqə idmana maraq ancaq elə sizin kanalınızdır. Sonra bir-iki dənə kanal var, prosta onların da adını yadımdan çıxıb. Mən ən çox gördüyüm elə kanallar. Bir də Həciyev, Rüfət Həciyev deyəsən. Rüfət Həciyev, hə. Onun da kanalı, ancaq idmançılar. O da mənim idmanla gələn kimi, o da mənim paylaş eləmişim. Hə. Çox sol sonda. Gələcəklə bağlı, mənim bir dənə döyüşüm qalıb, kəməri qorumalıyam. Ondan sonra da ki, inşallah mənimlə məsləhətləşəcək, mənimlə söhbətləşəcək, mənim baxacaq, görəcəyim nə, harada, yuxarı. Biz geriyə baxmaq xoşlayan insan deyirik də, ha, orada qaldı, o geridə qaldı, üçün yox. Qabağa baxmaq istəyən insanıq biz. Biz deyirik ki, daha da yuxarı olaq. Mənim arzumdur. Mənim arzumdur ki, mən o UFC-yə çıxım. Mən tək bu kəmərlə, başqa kəmərlə mən yanan deyiləm. Mən istəmirəm mənim qabağımı kimsə kəssin. Mən istəyirəm ona kimi gedim. Amma Azərbaycandan, imin Azərbaycandan UFC-yə çıxan idmançılardan biri olum. Çünki orada Azərbaycandan döyüşən nazimlər və fəal. Hə, onlar ikisidir. Yox, oxumalı deyil. Evlənib öz yəni ki həyatını yaşamalıdır, nəsəl deyim, öz ailəsini qorumalıdır. Yəni ki öz ailəsini deyəndə ki öz uşaqlarına baxmalıdır və evinə.
O video düz bir 7 il bundan qabaq çəkilib. 6-7 il bundan qabaq. Mənim yadıma gəlirdi. Təzə gəlirdim hələ şey döyüşümə, yəni məşqəzədə. Azərbaycan dilini yaxşı bilmirdim. Fakt indi mən danışma, baxın orada danışma, baxın. Mən gördüyümü mən demişəm. Mən fakt onu görməmişəm. Dünya görüşü niyə görə deyirlər? İnsan görəndən sonra bilir. Görəndən sonra bildim ki, ha, yox, belə deyil, belədir. İşləməlidir, ayrı təsir götürməlidir. Onu mən başa düşürəm. İndi mən onu başa düşməyə başlamışam. O vaxtı, yəni rayonda elə bir şey yox idi. İndi instituta gələnlərin yarısı indi rayondan gəlirlər, indi onlar başa düşməyə başlayır. Və mən də o vaxt elə idim. Mən bilmədim. İndi mən hər döyüşə çıxanda onu başlayırlar paylaşmağa. Yazırlar, eləyirlər, yazsınlar. Mən onlara heç nə demirəm. Prosta əgər məni tanımırsınızsa və məni tanımadan onu siz yazırsınızsa, Allah sizin canını sağ eləsin. Məni tanıyanlar məni gözəl tanıyır və mənim metal adam olduğumu məni tanıyırlar. Və bilirlər ki, mən o fikirdə deyiləm daha. Elə fikirləşərsiniz ki, yox, onlar yazandan sonra elə fikirdə oldu. İnsanlar, mən insanların olan fikri mənə maraqlı deyil. Kim nə deyir, kim nə deyir, o mənə maraqlı deyil. Özüm görməyə başladım. Zaman keçdi və mən görməyə başladım ki, yox, belə deyil, başqa cürdür. Orada hələ kanallarda başlayırlar paylaşmağa, bəs belədir, belədir. O kanalda bir videoya bax, 63 nolunla çəkilib o video. Mən orada 20 yaşım var idi. 20 yaşım, 27 yaşım var, mən başa düşməyə başlamışam. Qadınlar da başlayırlar, bu, nə bilim, belədir, belədir, belədir. Heç nə, Allah sizin hamınızı canı sağ eləsin. Mən sizə nə deyə bilərəm başqa? Mən nə tərdiyim? Mən də əgər başlasam onlara elə sözlər deməyə, deməli mən də o vəziyyətə düşürəm. Mən o vəziyyətə düşmək istəmirəm. Əgər kimsə kimisə təhqir edirsə, söyürsə, mən də onlara qoşulsam, mən də onların səviyyəsində olasam. Mən öz səhvimi başa düşmüşəm. Çünki mən səhv düşünürdüm. Mən gördüm ki, yox, elə deyil, həqiqətən elə deyil. Mən orada özlə mən danışırım. Rayondan gələn adamla mən bir Jurski danışmışam. Yox, oxumalı deyil. Mən çox pis danışmışam. Əgər mən dünya görmüş insan olsaydım və mən o videonu elə görsəm, deyəcəm, bunu danışır. Bunu danışır, deyərdim, ha. Amma indiki saytlardakı sağ olsunlar. Mən Azərbaycana kənar götürüb gəlmişəm. 2-3 dənə səhvi mənə paylaşıb. Çox sağ olsunlar. Amma Azərbaycanda bir şey gəlsən, bir şey baltalamağa qalanda hamı başlayıb paylaşmağa. Mən döyüşə getməyə 10 gün qalmış paylaşırlar. Bir də kəməri götürəndən sonra paylaşırlar. Bu insan belə dedi. Və orada başlayıb onlar təhqirləmək və o saytın yiyələri kimisə əgər sındırmaq xoşluğuza gəlirsə, yox, mən elə şeydən sınan insan deyiləm. Qoy məndən bütün dünyanın sizə ələsə getsin. Bir 10 dəfə mənə çox istəyən olsun, mən onlar bəsdir. Bütün dünya mənlə zəhləsə geçsin, ha. 10 nəfər mənim yanımda olsun, o 10 nəfər mənim üçün bir dünyadır. Motivator haqqında mən deyil, sizə deyə bilərəm ki, birinci dəfədir mən gəlirdim motivatora, eminlə. Bu ikinci verilişimdir də. Sizə mən çox böyük bir minnətdaram ki, siz Azərbaycanda idmançıları, nəinki idmançıları, motivator sözün mənası motivasiya. Pütöv, yəni ki, adama motivasiya verən nə varsa, siz onları dəstək edirsiniz, siz onları internet platforması deyək də, siz onları işıqlandırırsınız ki, bunlar nəinki Azərbaycan. Yəni, dünya görsün ki, belə bir şey var. İnsan belə bir elə bir ki, xaraba xanadan çıxıb insan nə tər yuxarı gedirsə. Onu siz çəkib paylaşırsınız və mən sizə ona görə çox sağ ol demək istəyirəm, sizə minnətdaram. Çox sağ ol ki, varsınız, belə deyim də.